bütün dinləyicilərimizi salamlayırıq. Allah Taala'nın xeyri bərəkət üzərlərinə olsun. Rəbbimiz etdiyimiz bütün dualarımızı qəbul eləsin. Ramazan gününün son 10 gününü yaşayırıq. Həqiqətən də Ramazan ayı, Rəbbimizin bərəkət ayı artıq bizlərlə vidalaşmağa hazırlaşır. Bilmirik, yəni həqiqətən də insanın qəlbi sevinc gətirir Ramazan bizə. Amma ki, Ramazan gedərkən insan üzülür. Çünki bu dəyərli günləri başqa aylarda yaşamaq çətinləşir bəzi insanlara. Rəbbimiz bütün günlərimizi Ramazan kimi xeyirli, bərəkətli eləsin. Amin. Həqiqətən də Ramazan bizimlə vidalaşmaq üzrədir. Bizləri tərk edəcək. Bizlər üçün şahid olacaq ya lehimizə, ya əleyhimizə. Ey Ramazan, sevdirdin bizlər Rəbbimizi, dinimizi, qəriblərimizi saflaşdırdın. Könüllərimizə rahatlıq, sevgi gətirdin. Ey Ramazan, ey bərəkət ayı. Bizləri tərk edəcəksən. Qəriblərimiz həsrətdə qalacaq. Ey xeyirli qonaq, ey sevimli rəhmət bərəkət ayı. Bilmirik gələcək ildə yenə sənə qovuşa biləcəkmi? Rəbbimiz bizlərə qovuşmağı nəsib eləsin. Amin. Gözəl günlərimizi yaşayırıq. Dünən də tək gecələrdən, gözəl gecələrdən biri idi. Əlamətləri çox idi. İnşallah Rəbbimiz bütün bu Ramazanın son 10 günü tək və ya cüt bütün gecələri bizlərə İbadətlə keçirməyi nəsib eləsin. Amin. Həqiqətən Rəbbimiz gözəl nemət bizə bəxş eləyib. Rəbbimizə çoxlu şükürlər olsun. Gözəl vətənimizdə Ramazan qeyd edirik. Oruca tuturuq, namazlar qılırıq, dualar edirik. Rəbbimiz belə sevinci günlərimizi çox eləsin. Amin. Bərəkətini, rəhmətini bizlərdən, bütün dinləyicilərimizdən, xalqımızdan əsirgəməsin. Amin inşallah. Və düzdür, suallarımız çoxdur, amma bugün biraz çox. Mövzuya toxunaq, sonra sualları götürək. Çünki suallara başladılsa mövzu barəsində danışma olmur. Çox suallar var, yenə də eyni ilə bu dünənki mövzu ilə əlaqəli. Bugün gözəl bir məsələyə toxunmaq istəyərdim. Əlbəttə ki, bu şeytanın insanları ən çox aldatdığı məsələlərdən birisidir ki, həqiqətən də böyük bir günahlardandır və ən çox İnsan, şeytan insanlara, zəif insanlara bunu gözəlləşdirir, qəlbində imanı zəif olanlara gözəlləşdirir və onlara bunu elə şişirdir və deyir, bununla onlarla şeytan deyir, onu oynayır. Bu da deyir, əlbəttə ki, Peyğəmbərimizin buyurduğu kimi pis əxlaqdan birisidir. Bu da əlbəttə ki, kibir. Kibir, yəni təkəbbürlük. Təkəbbürlük, əl-kibru batarul haqqi və qamtun nəs. Kibir, təkəbbürlük. Haqqı inkar etmək və insanlara aşağı gözlə baxmaqdır. Yəni, insanları təhqir etmək, insanlara aşağı gözlə baxmaq. Çünki təkəbbürlü insan haqqı rədd edər, hardan istəyə olsun və deyir ki, mən hamısından daha üstünəm, məndən üstün bir şey yoxdur. Ona görə də belə bir söz var, deyir ki, təkəbbür kibirli insanların deyir, imamı kimdir? Əlbəttə ki, bəşəriyyətin düşməni iblis. İblis nədir? O təkəbbürlüyünə görə, kibirliyinə görə uca Allahın rəhmətindən qovuldu və dedi ki, qalə ənə xayrun minhu, mən ondan daha xeyirliyəm, xələqtəni min nərin, sən məni ateşdən yarattın və xələqtəhu min tin, Adəmi isə torpaqdan yarattın. Bunun neyin nədir? Allah Tanrının rəhmətindən qovulmasına səbəb oldu, lənətinə cücər oldu. Ona görə də yəni bu təkəbbürlü möminə yaraşmayan bir sifətdir. Ən böyük günahlardan birisidir. Hansı ki, Allah təala buyurur ki, Əl-kibriya uridai, yəni təkəbbürlü, kibirli uca Allaha yaraşır. Həmçinin onun Əl-mütəkəbbir əsməl hüsnəsindən birisi var. Əl-mütəkəbbir. O özündən başqa heç bir ilah olmayan, gizlini də aşkarını da bilən Allahdır, mütəkəbbirdir. Təkəbbürlük haqqına tək sahib olandır. Həşr surəsi 22-ci 24-cü ayə. Allah mütəkəbbirdir. Ucalıq və əzəmətdə ona qarşı çıxan az varlıqların bellərini qırıb güclərini yox edəndir. Mütəkəbbir də təkdir. Onun şəriki yoxdur. Təkəbbürlük Allahın yaratdıqların məxluqun sifəti ola bilməz. Çünki varlıqların özəlliyi itaat etmək və boyun əyməkdir. Həqiqi təkəbbürlük ucalıq uca Allaha məxsusdur. Çünki Peyğəmbərimiz buyurur ki, uca Allah təala buyurur, böyüklük kibriya mənim ridam, örtüyümdür, ucalıq isə izarımdır. Kim bu ikisindən birini üzərimdən, yəni məndən, mənimdən çəkərsə, yəni o sifəti özünə götürərsə, mən onu deyir, yox edərəm, cəhənnəmə ataram. Qullarına zülm etməkdən uzaq və ucadır, təkəbbür bu deməkdir həmçinin. Mütəkəbbür özündən başqa hər şeyi kiçik görən, böyüklük, üstünlük və ucalığı yalnız özündə görən başqasına Yəni, başqası deyil. Yəni, bu sifət ancaq uca Allaha məxsus bir sifətdir. Başqaları
təkəbbürlük edə bilməz, insanlara xor baxa bilməz. Ən böyük günahlardan birisidir. Buyurur hədis-i şərif Peyğəmbərimiz: "Lə yədxulul cənnətə mən kənə fi qalbihi misqalə zərrətin min kibr." Qəlbində zərrə qədər təkəbbürlük olan deyir, cənnətə girə bilməz. Və qiyamət günü birinci olaraq cəhənnəmə atılacaq təkəbbürlər olar. Necə ki buyurur: "Yaxrucu minən nəri unuqun ləhu uznəni təsmə'an." Axirətdə də insanlar cəhənnəmi görəndə görəcək ki, cəhənnəmlər bir baş çıxdı. Onun deyir, iki gözü, iki qulağı var. Və dili danışır. Deyəcək ki, bu kiltu kimlər üçünəm mən? O kəslər ki, deyir ki, bi kulli cəbbərin anid. Yəni, təkəbbürlü edən. İnsanlara xor baxan, insanlara aşağı baxan, insanlardan özünü hər şeydə üstün görən. Çək, onu deyir, gözəl bir söz o deyir ki, əl-mütəkəbbirun, təkəbbürlərdir, cəhənnəm ateşinin odunlarıdır. Çünki nəyə görə? Hədis-i şərifdə buyurur ki, ehtəd cətil cənnəti və nar, cənnətlə deyir, cəhənnəm öz aralarında mübahisə edirlər. Fəqalətin nar, cəhənnəm deyir ki, fiyil cəbbərun və mütəkəbbirun, həddini aşanlar, lovğalar, təkəbbürlərdir mənim yerim. Və qiyamət günü də onları Allah-u bütün insanlar içərisində onları zəll eləyəcək. Yuhşarul mütəkəbbirunə alə əmfəli zurri, yəni qiyamət günü təkəbbürlərdir, qarışqa həcmində həşr olunacaq. Amma insandırlar qarışqa həcmində balaca. Yaxşahumuz zullu min kulli məkanin. Hər tərəfdən onları zəlillik bürüyəcək. Yusaquna ilə sicin fi cəhənnəm. Onları cəhənnəmə aparılacaqlar. Ta'luhun narul enyar. Onları deyir, hər tərəfdən atəş bürüyəcək. Çünki nəyə görə? Allah Tealaya məxsus olan sifəti, Allaha aid olan sifəti özlərinə götürdülər, lovğalandılar. Özlərindən başqalarını alçaq gördülər, təhqir etdilər. Yəni, nə ilə lovğalıq eləyir? Yəni, təkəbbürlük qeymiylə də ola bilər, elmiylə də ola bilər, mal dövlətinlə ola bilər. Ona görə də ən böyük günahlardan birisidir. Çünki mömin mütəvazı olmalıdır, mömin təvazükar olmalıdır. Və yaxud da insanın öz nəfsini bəyənməsi, hər kəsdən üstün görməsi öz nəfsinə görə, o da nə eləyir? Təkəbbürlüyə girir. Yəni, mən insanlardan üstünəm, hər şeyimdə üstünəm. Ona da bu nədir? Təkəbbürlük kamil sifət uca Allaha layiqdir. Ona görə də təkəbbürlük böyük günahlardan birisidir. Bəzən olur ki, ailədə də ola bilir. Məsələn, görürsən ki, ər həyat yoldaşı üzərində təkəbbür eləyir. Mən səndən üstünəm. Və yaxud da ki, həyat yoldaşı öz ərinin üzərində təkəbbürlük eləyir. Mən səndən daha üstünəm. Gözəlliyimdə, mal dövlətim çoxdur. Bax, bunlar təkəbbürlüyün növləri çoxdur. Ona görə də təkəbbürlüyün ən çirkin sifətlərdən birisidir. Ona görə də bu sifət ki, yəni elə bir sifətdir ki, axirətdə insanı zəll edər. Axirətdə insanı zəll edər. Başqa rivayətdə buyurur ki, həqiqətən də deyir, axirətdə deyir, onlar deyir, Allah Tealı onları deyir, qarışqa bölüyündə dirildər, həşr edər və insanlar onları ayaq altında əzib keçərlər. Deyilər ki, bax budur, dünyada etdiyiniz kibir, təkəbbürlüyün müqabili budur. Çünki Allaha yaraşan sifəti özünüzə götürdünüz. Bəzən görsən ki, Allahın hansısa verdiyi nemətə görə təkəbbürlüyür insan ki. Filan nemət var, qəlbində kibir gəlir. Başqa birisini görəndə özündən neməti az olanı təkəbbürlüyü eləyir. Və yaxud da ki, yerişində, və yaxud da ki, salam verərkən, görüşərkən, bəzən görsən kasıb birisi gəlir, salam vermək istəmir. Nəyə görə? Özünü üstün görür. Onun ki, buyurur ki, Fələsətun lə yükəllimuhumullah yəvməl qiyamə. Qiyamət ki, üç insan vardır ki, Allah onlarla nə danışar, nə onları paklayar, nə də onlara nəzər salar. Onlardan birisi deyir ki, Ailun müstəkbir, fağır təkəbbürçülük edən. Çünki təkəbbürçülük və ya kibir ən çox biraz elmli üstün olan və yaxud da mal dövlət üstün olan da edir bunu. Onlarda bir əlverişlik var deyək. Amma düzgün sifət olmasa da. Amma fağır insan nəyə görə təkəbbürlük etməlisən? Təkəbbürlüyə aparacaq səni heç bir əlamət yox, səbəb yox. Onu deyir ki, Allah Tealı nə eləyər? Onların üzünə baxmar. Qilad xulu əbvəbə cəhənnəmə xalidinə fiyhə. Onlar deyilər ki, girin cəhənnəmdə əbədi qalın. Fəbi isə məthvəli mütəkəbbirin, təkəbbür edənlərin aqibəti budur. Yəni bu, Peyğəmbərimizin qadağan etdiyi, yəni İslam ümumiyyətinə qadağan etdiyi ən çirkin nədir sifətlərdən birisidir. Ona görə nə deyir? Təkəbbürləri bu dünyada gözləyən, yəni özünü üstün görənləri bu dünyada gözləyən, ən bir aqibət nədir? Səsrifu ən əyətiyəl-ləzini yətəkəbbəruna fil-ard bi qeyri-l-haq. Haqsız yerə, yer üzərində təkəbbürlüyü göstərənləri öz ayətlərimdən uzaq tutaram.
Yani Allah'ın əlamətlərindən, kelamından. Ve in yarab kulle ayetin la yu'minu biha. Onlar Allah'ın ayetlerine de iman getirmezler. Ve in yarab sabila rushdi la yettehizuhu sabila. Ama deyir başka yolu görende deyir, çirkin yolu onları da özüne götürürler. Kabul etmezler hak yolunu. Ama çirkin yolu götürürler. Zalika bi annahum, çünkü onlar Allah'ın ayetlerini inkar ettiler ve onlar gafil oldular. Çünkü tekebbürün bak sonu budur. Haktan Allah'a da deyir onu kalbini bağlayar. Ve kezalike yetba'ullah ala kulli kalbun mutekabbirin cabbar. Gafir Sura 35. ayı. Hakikaten tekebbürlü kalbe deyir. Uca Allah'a da o kalbi deyir. Mühürleyer. Onun gibi buyurur. Ve la temş fil ardı meraha. Hatta yer üzerinde gezerken böyle tekebbürlü etme. İnneke len tahrukal cibale. Sen deyir o uca dağları onsuz da dağıda bilmezsin. Altına misal çekil. Neye göre sen tekabül etmelisin? Ve la temşi fazgalık ardı illa tevaduan. Güzel bir söz var. Yer üzerinde de tevazukar olarak gez. Fekem tehtaha kavmun humu minki arfa'u. Ama torpağın altında de ne kadar insanlar var idi ki de senden de üstünüydüler. Ama onlar bugün torpağın altındadır. Ona göre de dedi ki tekabüllü Karun'un sifatlerinden birisidir. Hem için Kur'an-ı Kerim'de Allah'a neyliyir? Məzəmmət eləyir. Ama mümine yaraşan nedir? Təvazukarlıq. Təvazukarlıq necə? Yani danışarken insanlarla əlaqədə, insanlarla mülayim olmaq, təvazukar olanları deyir, Allah da onu sevər. O kəsler ki, insanlara karşı təvazukardır. Və deyir, Allah talanın deyir, bir insana bəxş etdiyi ən böyük neymət deyir. Hansı ki o neymətə görə Allah talan ona şükür edir. O deyir, təvazukarlıqdır. Kimi Allah Teala veribsə deyir, bütün dünya nimetlerini faydalanan ona verib ve onunla Allah Teala ahirette derecelerini artırıb. Buyurur ki hadis-i şerifdə Peygamberimiz, İnna Allah avha ileyyə ən tevada'u. Allah Teala mənə əmr etdi ki, vəhy etdi ki, təvazukar olaq birbirimizə qarşı. Birbirimizə qarşı, yəni, lavalanmayaq. Təvazukarlığın, yəni, kimdə deyir, bu deyir, sifət verilibsə, Allah Teala onun derecelerini artırar. Ama kim təkəbbül edərsə Allah'tan onu ahirette zəll eləyər. Ona göre de təvazukarlıq müminin en büyük sifatlarından birisi olmalıdır. Deyir ki böyle bir güzel söz var. Tuğba lil mutevadi'ine fi dünya. Dünyada təvazukar olanlara de ne hoş. Onlar da kıyamet günü de minberler üzerinde olacaklar. İnsanlar onlara bakacaklar deyir. Onlara karşı kibit edecekler. Onlar kimlerdir deyir. Təvazukar olanlar. Ve kıyamet günü herkes önünde onlar tariflenecek. Tilka darul ahira. Ahiret yeri kimler içindir? Nec'aluha lillezine la yuridune uluvan fil ardı ve la fesada. O yerdir cennet, ahiret. Kimler içindir? Yer üzerinde lovalık, tekebbül etmeyenler içindir. Fesat töretmeyenler içindir. Vel akibetu lil muttaqin. Güzel akibet ise tekva sahiplerindedir. Uluvan fil ardı, yani tekebbüllü etmezler. Buyurur Peygamberimiz, Ela uhbirukum bi ahlil cennet. Cennet ahli barası haber verim mi? Dediler bəli. Deyir, onlar kimdir? Kullu daifin mutaaddif. Yani o kəs ki ama zayıfdır, kasıbdır, ama təkəbbürlü deyil. Bax bu en güzel sifatlardan birisidir ki mümin belə olma. Deyir ki hadis-i şerifdə Mən mətə və huvə bəri'un minəl kibr. Kim deyir dünyasını dəyişərkən təkəbbürlüdən uzaq olarsa, yani bu sifatdan uzaq olarsa dəxəlal cennet. Cennete daxil olar. Yani ona göre de Peygamberimiz sallallahu aleyhi ve sellem en təvazukar insan idi. Baxın görürsen ki təkəbbürlü insan elmindən ola bilər. Mənim elmim çoxdur. Başka birisi senden elm barı söhbət eləyəndə təkəbbürlü göstərsən. Mən senden daha elmliyəm. Veyahut da ki sən gözəl giyinmisən. Gözəl giyinmək bəyənilir. Gözəl giyin. Gözəl evin olsun. Ama təkəbbürlü bəyənilmir. Yani ki başka biri senden aşağıda birisi gələndə ona xor baxırsan ki o mal dövləti məndən azdır. Bax bu da təkəbbürlüyə girir. Həmçinin danışarkən danışırsan ki mən yaxşı danışıram, başqaları pisdir. Təkəbbürlüyə girə bilər. Yəni qəlbində bu olmalı deyil. Baxın peyğəmbərimiz necə idi insanlara qarşı? Peyğəmbərimiz insanlara qarşı çox mütəvazi idi. Ona görə baxın peyğəmbərimizin bir sevdiyi bir nəfər olur. Yəni Mədinənin ətrafında yaşayır. Yəni uzaq bir yerdə yaşayır. Adı Zəhir idi. Fağır olur. 3-4 tane koyunu var idi, onunla gününü keçirirdi. Ama Peygamberimizin yanına gelirdi, bəzən Peygamberimize hediye getirirdi. Hediye deve zat getirmezdi, koyun getirmezdi, bəzən süt getirirdi. Yani imkanı buna çatardı. Bir gün Peygamberimiz sallallahu aleyhi ve sellem
Çok severdi Peygamberimiz onu. Ama demezdi ki sen kasıpsan. Bir gün Peygamberimizin evine gelir, kapını döyür, soruşur Peygamberimizi. Değiller evde yoktu. Peygamberimiz evine kaydana değiller ki zehir gelmiş, seni soruşurdu. Aha bakın, Peygamberimiz demedi ki zehir de onsuz da imkansız. Yani tanınmayan birisi. Sonra onunla görüşelim. Yok. Peygamberimiz evden çıktı ki kapıma gelip gelir pazara. Görür ki pazarda, yani pazarını açıp ne satardı? Süt satır, peynir satır. Yani neyi bacarırsa. Peygamberimiz sallallahu aleyhi ve sellem arkadan gelir, onu tutur. Bu da bilmir arkadan tutan kimdi. Der ki bu kulu kim alır satıram. Peygamberimiz diyor. Bu da sıkılır biraz, göresen kimdi. Yakin malımı mı elinden almak isterler. Der ki bu kulu kim alır satıram. Der ki bırak bırak beni. Əsəbləşir, qışqırır. Bırak beni, bırak beni. Peygamberimiz biraz da sıxır onu. Görür ki heç kimsə bunun əlindən malını almaq istəmir. Baxanda görür ki insanlar, öndəki insanlar gülürlər. Yəni başqa bazarda ticaret eləyənə. O zaman görür ki nəsə var burada. Peyğəmbərimiz bıraxır, dönür, görür ki Allah rəsulu. Baxın, yəni qoyuna baxan insan üstündən bəlkə qoyun iyi gəlir, düzdür. Yəni amma Peyğəmbərimiz ən gözəl ətirli üzünə. Amma demədi ki o, yəni xor baxmadı ona. Dönür, görür Peyğəmbər ən gözəl qoxulu. Uca Allah Tala səmadan onunla danışıb. Sahabələr deyir ki biz Allah rəsuluna baxırdıq, bir də aya baxırdıq. Allah and olsun ki onun nurlu üzü aydan daha gözəl idi. Amma baxın təvazükarlığa. Peygamberimiz dönür ona, deyir ki ey Zahir, deyir ki ey Allah Resulü, ben kiməm ki? Fağır, miskin, heç kimsəm yox, heç kimsə də məni almaz. Bu da zarafatla cavab verir. Heç nəyim yox daxı. Deyir ki elə demə, deyir. Ləkinnəkə indallahi ləstək bi kəsid. Amma Allah dərgahında sən ucuz deyilsən. And olsun ki Allah dərgahında sən çox qiymətlisən. İnsanların içində ola bilərsən, amma Allah dərgahında yox. Allah dərgahında ən qiymətlisən. Səmadakı uca Allah səni sevir, mələklər səni sevir. Sən Allah dərgahında ən zənginsən. Baxın Peyğəmbərimizin təvazükarlığına. Demədi ki bu fağır insandır. Amma dünyada belədir. Bəzən görsən ki başqa qəlbində təkəbbürlü olan fağır birisini görəndə və ya özündən aşağıda olana salam vermir, üz çevirir. Amma ne de Alta Quran kimdə? وَلَا تُسَعِرْ خَدَّكَ لِلنَّاسِ. Yüzünü çevirmə insanlardan. Bəzən görsən təkəbbül eləyir, balaca görür. Elə zənnedir ki, özü qızıldan yaranıb. Amma Allah dərgahında belə deyil. Ona görə diqqətli olmaq lazımdır. Bəzən görsən kasıb salam verir. Verəndə bəzisi görsən ki, onunla əllə görüşmək istəmir. Və ya əlinin ucu ilə görüşür. Bəlkə bu kasıb, bu işçi Allah dərgahında bilirsən nədir? Səndən də dəfələrlə üstündür. Bir nəfər danışır, deyir ki bir nəfər var idi, mənə deyir ki yolda bir kasıb salam verdi, əlini uzatdı, tərəddüd etdim, verim verməyim, deyir maşallah, deyəsən deyir sənin əlin qızıldandır. Amma Peyğəmbərimiz salsam yol gedərkən qarşına uşaq çıxır, salam verir, dayanır, kasıb salam verir, qoca qadın yoldan gedərkən deyir ey Allah Rasulu, kömək ehtiyacım var, əlindən tutur gedir. Bir gün Peygamberimiz yoluna giderken biz kız uşağı geldi, yetim. Ey Allah Resulü, ihtiyacım var. Ne ihtiyacı var? Elinden tuttu deyir, getti deyir. Neye ihtiyacı varsa. Aldı deyir, kömeği elədi deyir, evine kadar. Ondan sonra dinleyin edi, evine getti. Bak tevazukarlık. Allah da ona göre derecelerini kaldırıp ama yine tevazukarlık. Düşünün her ezanda Allah Teala öz adıyla bir yerde çekip Peygamberimizin adını. Ondan üstün olabilir, yok. Ama yine tevazukarlık. Kıyamet gününe kadar Allah Teala yer üzerine bir hüküm koyup herkes peygambere salavat duası okuyacak. Düzdü. Kıyamet gününe kadar adı çekilecek. Ama bakın yine onun tevazukarlığına. O demezdi ben üstünüm. Yok, o yine tevazukarlık ederdi. Ona göre de müminin sıfatı nedir? Tevazukarlık. Ona göre mümin tevazukarlık paltarını giymeldi. Kimə deyir Allah Teala təvazkarlığı bəxş edibsə, deyir Allah Teala ondan da izzət bəxş edib. İzzət bəxş edib. Və buyurur Allah Teala Quran-ı Kerimdə İnna fətəhnə ləkə fətəhə mubinə. Biz sənə hər şeyin qapılarını açdıq. Ayə indi. Təvazkarlığından dolayı.
Təvazkar insanı Allah Teala bu dünyada da ahirette de bütün kapılar açıp. Onu göre Peygamberimiz sallallahu aleyhi ve sellem'in əxlaqına baxanda görürük ki, Peygamberimiz çok təvazkar idi. Təkəbbürlüyü, özünü üstün görmək, lovğalıq, mən başqalarının üstünəm, yox. Peygamberimiz sallallahu aleyhi ve sellem üstün olduğu halda deyirdi, yox, təvazkarlıq. Allah Teala mənə təvazkarlığı əmr edib. İnsan necə təkəbbürlüyü girə bilər? Elmi ilə, mən hamısından üstünəm, biliyi ilə, malı ilə, mən ondan üstünəm. Amma Allah dərgahında üstünü ondan deyil. Və yaxud da görsən ki, bəzən olur, insan nəfsini qorumalıdır, nəfs çox çətindir. Görsən ki, yaxşı bağlı paltar giyən kimi qəlbinə təkəbbürlü gəlir. Özü təmizdə olmaz. Və ya təkəbbürlü, yəni mən hamısından üstünəm, yox. Və lə tusa'ir xaddəkə linnəs. Yəni, təkəbbürlü edərək, üzvü çevirmə səninlə danışanda. Bax, təkəbbürlüyə girir bəzən. Məsələn, deyək ki, sənlə birisi danışır, elimdə az ola bilər, imkanında az. Danışır, görsən ki, o birisi üzünü çevirir, dinləmək istəmir, təkəbbürlüyə girir. Ona görə deyir ki, "Və lə tusa'ir xaddəkə linnəs." Təkəbbürlüyə edərək, Allahın qullarını alçaq görərək, balaca görərək, dərəcəsi az görərək üzvü çevirmə. Və lə təmşi fil ardı mərəhə. Yer üzərində təkəbbürlü olaraq gəzmə. İnnəllah lə yuhibbu kullə muxtəlin fəxur. Allah təala deyir, təkəbbürlü, özü ilə fəxr edəni, öz nəfsini bəyənəni, sevəni uca Allah təala sevməz. Bəzən görürsən ki, çox yəni dindar birisi, mömin, təkəbbürlü eləyir. Adam dəhşətə gəlir. Yəni, görürsən ki, imkanı çoxdur, başqasını aşağı gözdən baxır. Yaraşmaz bu. Biz necə qurtulmaq olar? Təkəbbürlüyü qurtulmaq üçün təvazkarlığı öyrənmək və bir də bilmək ki, təkəbbürlük iblisin sifətidir. Və təkəbbürlük Firavunun sifətidir. Firavun nəyinə deyir? Təkəbbürlük elədi. Altı nədir Quran-ı Kərimdə? Alə, yəni özünü hər kəsdən üstün gördü. Musa əleyhissalam qəbul etmədi və dedi ki, mənəm Allah. Təkəbbürlük iblisin sifətidir. Mömin təkəbbürlüyü necə qutarmalıdır? Bilsin ki, təkəbbürlü olan deyir, cənnətə girməz. İkinci, təkəbbürlü olanlar deyir, Allah təala axirətdə deyir, möminlərin, insanların ayaq altında edər. Qarışqa boynunda edər onları. Hər kəs tapdalayıb keçər, deyər ki, hansısın dünyadakı təkəbbürünüz? Qutara bilir sizi? Yox, qutara bilmir. O günə düşməmək üçün qorxmaq lazımdır. Və Allah təala deyir ki, əzab verərəm. Yəni, Allah təala deyir ki, əl-kibriya, yəni kibriya sifəti uca Allaha yaraşır. Çünki kainatı yaradan odur. Kibriya, yəni hədis-i şərifdə buyurulduğu kimi, mənim örtüyümdür. Yəni böyüklük, kibriya mənim örtüyümdür. Ucalıq isə izarımdır. İzar yəni o da örtüy. Kim bu ikisindən biri üzərində mənimlə çəkişərsə, yəni o sifətini özünə götürmək istəyərsə, onu deyir, yox edərəm, cəhənnəmə ataram. Mömin insan, Allaha sevən insan bundan qorxmalıdır. Allah da vəd edir ki, məhv edərəm, deyir. Nə qədər təkəbbürlər olub ki, sonu nə olub? Heç bir şey. Yəni, qəlb o təkəbbürə gidirsə, yəni insan hiss edirsə ki, artıq yavaş-yavaş təkəbbür əmələ gəlir qəlbdə. Tövbə etməlidir, dərhal çəkinməlidir, bilməlidir ki, necə tərbiyə eləsin özünü. Öz tərbiyə eləməklə ki, belə tərbiyə eləməlidir ki, birinci Allaha imanla, Allahın adları və sifətlərinə imanla ki, mən aciz bəndəyəm, xəstə olanda özümə kömək edə bilmirəm. Mən necə başqaları üstündə özümü təkəbbürlüyü göstərim? Danışığımla, sözümlə, əməlimlə və yaxud da geyimimlə və ya imkanımla ondan uzaq durmalıdır. Qorxmalıdır ki, bunun aqibəti dünyada da pisdir, axirətdə də pisdir. Axirət aqibəti daha pisdir. Dünya müsibətləri gəlib keçib gedər. Bəzən insanların çoxu ancaq nəyə baxır? Dünya müsibətinə. Mən dua edirəm, dünya müsibəti gəlməsin mənə. Amma yox, masaibu dünya təhun. Dünya müsibətləri az bir şeydir. Çünki dünya müsibətləri bu dünyada qalar. Ən böyük müsibət nədir? İnsanın dinində müsibətə düşür olması. Dinini itirməsi. Bu elə bir xəsarətdir ki, ziyandır ki, bu əvəz olunmaz. Ona görə Yusuf əleyhissalama deyəndə ki, həbsə girirsən yoxsa zinaya dəvət etdi. Züleyxa nə dedi Yusuf əleyhissalam? Baxdı ki, zinakarlıq ən böyük günah. Zinakarlığa gedəsə olsa dünyası həlak olacaq. Nə dedi? Və ləqəd avradətu rəvadətu ən nəfsi fəstəəsəm. Onu da dəvət eləyənə nə dedi ona? Rabbi sicin əhəbbü iləyə mimmə yədunə iləyə. Türməni həbsə seçdi. Sicin deyir, daha mənə xeyirlidir. Hansı ki, onların dəvət etdiyindən. Ona görə nədir? Peyğəmbərimizin gözəl bir duası var. Allahım, lə təcəl musibətənə fi dininə. Ey Rəbbim, dinimizdə müsibətə düşər olmağa yol vermə bizə.
dinimizdə müsibətə düşür olmaya, yəni dini itirmək, imanı itirmək, təkəbbürlük və yaxud da ki pis əxlaq. Vəla təcəl dünya əkbər həminə, ən çox istək ardımızı dünya etmə, bunun üçün çalışmayaq. Ona görə də insan dünyanı itirdiyində üzülməli deyil. Dininə görə qoxmalıdır birinci. Dinim necədir? Ən böyük ziyan odur. Allaha bağlılığım necədir? Dünyaya, əgər qəlbin Allaha bağlıdırsa, dinin yerindədirsə, bütün dünyanın olmasa da heç zaman üzülməzsən. Heç zaman müsəlman üzülməli deyil. Əgər sənin yeməyə bir loxma çörəyin varsa, bədənin sağlamdırsa, əmin-əmanlıq içərisində yaşayırsansa, bütün artıq dünya ona verilib. Peyğəmbərimiz buyurdu şərtdə. Dünyaya görə üzülməli deyil. Çünki dünyaya görə üzüldün, nə qazanırsan? Heç nə. Heç bir şey qazanmırsan. Əksinə, üzülürsən. Çünki üzülmək ən böyük müsibətdir. İnsan əsas nəyinə görə üzülməlidir? Rəbbimə mənim bağlılığım necədir? Bax, onu bunları düşünməlidir və əgər qəlbində varsa, ondan nə etməlidir? Qorxmalıdır ki, Allah Tealanın sifətini almağa çalışır. Onu buyur ki, fədxulu əbəbə cəhənnəmə, girin cəhənnəm qapılarından. Fələbi isə məthvəl mütəkəbbirin, təkəbbürlərin deyil, yeri deyil, nə pisdir. Bax, bu ayəni düşünmək lazımdır. Zümər surəsi 72-ci ayə. Udxulu əbəbə cəhənnəm, bu eyni surə həm Nəhl surəsinə gəlir ayə, 29-cu ayə. Zümər 72, Ğafir 76. Udxulu əbəbə cəhənnəm. Girin cəhənnəm qapılarından, qalın orada əbədi. Fəbi isə məhvəl mütəkəbbirin, təkəbbürlərin yeri nə pis yerdir. Bi isəl məqam, ən pis məqamdır, ən pis yerdir. Bəzən görürsən ki, insan haqqı qəbul etməkdə təkəbbür edir. Bu da təkəbbür olur. Deyək ki, misal üçün, sən elmin çoxdur, bir nəfər sənə haqqı deyir. Baxırsan ki, sən elmdə az, kasıb, sən dediğin haqqı mən nəyə görə qəbul edim? Bax, bu da təkəbbürlə ilgili. Məhkəmə müşrikləri buna görə qəbul etmirdilər. Ona görə də təkəbbürlük sonu pisdir və təkəbbürlük dünyada və axirətdə böyük bir əzabdır. Buyurur ki, فَأَمَّا الَّذ۪ينَ آمَنُوا وَعَمِلُوا الصَّالِحَاتِ Allaha iman edənlər, yaxşı əməllər görənlər, Allah-u Teala onların deyir, savablarını, mükafatlarını qat-qat verəcək. وَأَمَّا الَّذ۪ينَ اِسْتَنْكَفُوا وَاسْتَكْبَرُوا O kəslər ki, deyir, təkəbbürlük göstərdilər. فَيُعَذِّبُهُمْ عَذَابًا أَلِيمًا Onlara şiddətli əzab verəcək. ولا يجدون لهم من دون الله وليا ولا نصيرا اخرتدə onlar deyir nə deyir dost nədir ki köməkçi onlara gələr Allah təala onları tək buraxar təkəbbürlük ən böyük bəlalardan birisidir lə yədxulul cənnə deyir ki cənnətə girməz qəlbində zərrə qədər təkəbbür olan dedilər ki ey Allah rəsulu innar racula yuhibbu an yakuna thawbahu hasana deyir ki bir insanın deyir istəyir ki paltarı gözəl olsun ayaqqabı gözəl olsun Peyğəmbər deyir ki, İnna Allaha cəmilun, yuhibbul cəməl. Allah pakdır, gözəldir, gözəlliyi sevər. Amma təkəbbürlük nədir deyir? Gözəl geyinməklə təkəbbürlük deyil. Nədir? Əl-kibru batarul haqq. Haqqı inkar etmək və qamtun nəs, insanlara xor baxmaq. Gözəl geyin, təkəbbürlük deyil. Amma gözəl geyinməklə insanlara xor baxmaq, alçaq gözlə baxmaq, mən onlardan üstünəm. O zaman təkəbbürlüyə girir. Yəni, tərəffuhən, yəni özünü üstün görmək. Bax, bu da qamtun nəs, yəni insanları təhqirlə, təhqir gözünə baxmaq. Və bu, ən böyük nədir? Bəladır. Çünki insanlar da niyyətlərinə görə diriləcək. O kəslər ki, niyyətlərinə görə diriləcək. Əgər sənin gözəl giyinməyin, gözəl həyatın, niyyətin, təvazkarlıq Allah üçündürsə, əlbəttə ki, orada təkəbbürlü olma. Amma yox, sən bunu ancaq təkəbbürlü üçün, insanlara xor baxmaq üçün, insanlara alçaq gözünə baxmaq üçün təhqir etmiş edirsənsə, bəli, o zaman təkəbbürlüyə girir və cənnət qapıları deyir, onlara bağlıdır. Allah da onların da üzünə deyir, baxmaz. Qiyamət günü ona deyir, nəzər salmaz. Və əsasəndəki fağır insan olub təkəbbürlü edən. Yenə də nəyə görə? Təkəbbürlük pis bir sifətdir. Amma deyək ki, bir insan elmi çoxdur, zəngindir, filan məsələdə, nəsə şeytan ona yol tapır. Amma kasıb insan, sən təkəbbürlüyü heç sənə bir, necə deyərlər, bir əlverişçi ilə yoxdur. Sən nəyə görə təkəbbürlüysən? Amma bir özünü görsən ki, kasıb birisi insanlar özündə təkəbbür etmək üçün yalan danışmaq, lovğalanmaq və yaxud da ki, təkəbbürlük göstərmək üçün o zənginə çatmaq üçün hansı yollara baş vurur? Ancaq Allah üçün yox, təkəbbürlük. Ona görə də deyir ki, fağır təkəbbürlüyüdür. Allah da deyir, ən pisidir o.
Yani təkəbbürlüyə sənin heç bir şərait yox. Niyə görə bunu edirsən? Ona görə deyir ki, təkəbbürlük nədir? Möminə yaraşmaq. Mömin olmalıdır, təvazkar olmalıdır. Hər bir şeydə təvazkar olmalıdır. Və deməlidir ki, əl-izzət sahibi uca Allahdır. Qüdrət sahibi uca Allahdır. Mütəkəbbir, hər şeyin sahibi, kibir sahibi odur. Mən nəyə görə bu sifətə bu sifəti özünə götürməliyəm? Axı mən zəif insanam. Axı mən zəif insanam. Və laqad xalaqnakum, thumma savvarnakum. Biz sizi yaratdıq, sonra şəkil verdik. Thumma qulna lil mələikəti, sonra mələklərə dedi ki, usjudu li Adəmə, fəsəcədu, Adəmə səcd edin. Hamısı səcd etdi. İllə iblisə ləm yəkum minəs səcdin. Ancaq iblis deyir, səcd etmədi. Nəyə görə? Qalə mə mənəəkə əllə təsjudə iz əmərtuk. Mən əmr etdiyim halda sənə səcd etməyə mane olan nədir, ey iblis? Qalə ənə xeyrun minhu, mən ondan xeyirliyəm. Xalaqdan min nərin və xalaqdahu min din. Sən mən atəşdən yaratdın, onun isə torpaq, mən nəyə görə səcd edeyim? Bax, təkəbbürlük iblis nəyədir? Cənnətdən qovdu. Ona görə də mömin təvazkar olmalıdır. Mömin mülayim olmalıdır. Ona görə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm o təvazkarları çox sevərdi. Hətta kasıblara çox sevərdi. Baxın, o dediyimiz o hadisə, yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin onunla davranması, onunla yaxın olması. Ona görə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm çox təvazkar idi. Allahın onun dərəcələrini yüksəltdiyi halda, ən üstünü olduğu halda görün insanlara necə davranırdı. Rəhmətlə, mərhəmətlə, lütflə salam verərdi, üzün çevirməzdi. Baxmazdı bu insan kasıbdır, zəngindir, yox. Hamısına qucağını açardı. Bax, mömin belə olmalıdır. Əgər cənnəti qazanmaq istəyirsə və Allah da nə deyir? O kəsə ki, təkəbbürlüyü göstərirlər deyir. Fəsad törədərlər. Onların axirətdə payı olmaz. Allah da bizləri inşallah təvazkar olanlardan və amin. Qəlbimizdə zərrə qədər kibr olanlardan eləməsin inşallah bizlər. Amin, inşallah yaşarmayın. Bir məsələnin toxunum çox olmuş gözəl bir hadisədir. Mən həmişə xoşlayıram bunu. Hı-hı. Peyğəmbərimizin vaxtında olub. Yəni, Peyğəmbərimizin həqiqətən də o yəni bu deyək ki, belə imkanı az olanları, fağırları sevməsi bizlər üçün ibrət olmalıdır. Hı-hı. Bir nəfər olur Cüleyb adında. Hı-hı. Çox kasıb olur. Hı-hı. Yəni belə kasıb olur, gözəl də olmur. Peyğəmbərimizin yanına gəlir həmişə, xidmət eləyir, amma çox kasıb olur. Yəni insanlar arasında tanınmayan birisi. Hı-hı. Yəni məşhur sahabilər arasında tanınmayan birisi. Bir gün Peyğəmbərimiz deyir ki, ey Cüleyb, bəlkə evlənəsən. Hı-hı. Deyir ki, ey Allahın Rəsulu, kimdir məni evləndirən? Hı-hı. Yəni belə deyir, nəsə keçir. Onu məzəmmət edirlər ki, Peyğəmbərimizin dəvətin gerimi çəkdiyində, yəni gerimi qaytardın. İkinci dəfə deyir, üçüncü dəfə deyəndən sonra bundan sərt danışırlar əsabilər ki, Allahdan qorxdu. Yəni Peyğəmbərimiz sən üç dəfə müraciət edir ki, ey Cüleyb, bəlkə evlənəsən. Bu da həmişə cavab verir ki, ey Allah arası, kimdir məni evləndirən? Çox kasıb olur, yəni imkansız olur. Üçüncü dəfə deyəndən sonra deyir ki, ey Allah arası, kimdir məni evləndirən? Yəni eyni sözü Peyğəmbərimiz deyir ki, get filan qapıya. Falan kəsin yanına gəl, deyir ki, məni Allah Rəsulu göndərir, məni evləndirin qızınızla. Bu da utana-utana gedir, düşünür, utanır, çox sıxılır, utanır, gedir qapını döyür. Deyir ki, falan kəs gəlmişəm, Allah Rəsulu göndərib. Deyir ki, xoş gəlmişsən, nəyə görə gəlmişsən? Deyir ki, Allah Rəsulu falan şeyə görə göndərib, evlənməyə görə. Yoldaşı deyir ki, qoy həyat yoldaşıma da deyim. Həyat onu deyəndə deyir ki, yox, bu tanımayan birisi, heç bir imkanı yox, kimsəsi yox, heç kimsəsi yox, necə ona qız verək? Qız çox mömin olur, eşidir, qışqırır otaqdan ki, Allah Rəsulu onun deyir, dəvətini gerimi çevirirsinizdir, qorxmuş ki, ayə enər. Ayə enər. Qız qəbul edir, evləndirirlər, deyir ki, ey Cüleyb, indi bir qoyundan zaddan kəs deyir, bir qonağı ver, ey Allah Rəsulu, o da yoxundur deyir. Sahabilər toplanırlar, yəni, kəsirlər, bu evlənir. Yəni, savaşların birisində şəhid olanlar olur. Hər kəs qovumunu axtarır, dostunu axtarır. Yəni, Cüleybi unudurlar. Heç kimsəsi olmayıb, Peyğəmbərimiz bunu axtarır. Peyğəmbərimiz tapanda görür ki, üzünə torpaq, torpağın sırrı öpür, qucaqlayır. Yəni, görün, Peyğəmbərimizin nə olsun kimsəsi, amma Allah dərgahında böyüdür, Allah dərgahında ucadır insan. Ona görə də mömin təvazkar olmalıdır. Hər bir əməlində, gözəlliyində, danışarkən, hərəkətlərində təkəbbürlü kibir şeytanın əxlaqdır. O möminə yaraşmaz. Allah bəndəsinə yaraşmaz. O şeytanın sevdiyi bir əxlaqdır ki, əksinə sənə ziyan etsin, səni azdırsın, səni pis yola aparsın, səni əzaba aparsın, dünya və axirət nemətləri sənin əlindən məhrum eləsin. Onunda olan o nemətləri də əlindən alsın. Təkəbbürlü insanların, məsəl üçün Yaşar müəllim, bəzilərinə baxırsan ki, yəni Allah imkan vermişdi, çox zəngin idi, Allah
belki de bu şekilde imtihan etmişti. Ama bakırsan ki birdenbire malı, mülke hiçbir şeyi kalmır. Yani bu Allah'ın bir cezası olabilir mi? Elbette ki. Elbette ki. Olur ki sen tekebbürlü eləyib her şeyi elinden itirib. Yani Allah'ta ahiretten evvel bu dünyada verə bilər. Veya da ki hamısını ahirette saxlaya bilər əzabı. O daha şiddetlidir. Yani Allah'ta ahirette saxlayır bunun hesabını. Ama bu elələr var ki bu dünyada alıb Allah'ta her şeyi elinden alıb. Elələr var ne kadar etiraf ediblər özler ki. Her şeyin vaydı, tekebbül elədim bir fağıra göre, ona göre deyir, görür, her şeyimi aldı. Hatta deyir, siz bilirsiniz, bu barda çok rivayetler var. Yani həqiqətən də salihlerden birisi var, müflis olub. Müflis olub, deyib də səbəbi nədir? Deyir ki, vaxtı ilə deyir, bir fağıra xor baxmışdı. Xor baxmışdı. Yani salihlerden birisi olur, bal saxlayır. Hatta rivayetlere gəlir ki, yani tanınmış alimlerden birisi olur, bal saxlayır. Bir gün deyirlər ki, balın içərisində zəhərli bir yəni şey sıçan düşüb. Nəyin içərisində düşüb bilmirdi, hamısını atın tullayın. Necə bunu satsın insanlar? Hamısını atırlar, müflis olur. Yəni kasıbçılıq dövründə sonra oturur gülür. Hər şey əlindən getdi bir an içərisində. Deyir ki, nəyə görə gülürsən? Deyir ki, 40 il əvvəl bir fağıra deyir, xor baxmışdım deyir. 40 ildən sonra deyir, Allah Teala deyir, məni deyir, onu da cəzalandırdı. 40 il sonra. Allah Teala unutmur. Oturur, gülür. Deyirlər, niyə görə gülürsən? Bütün mal dövlətin hamısı gedib, əlində nəyin var? Kasıbçılıq dövründə olan da hamısını atmışsan. Deyir ki, 40 il əvvəl deyir, bir kasıb üzərində deyir, təkəbbür eləmişdim deyir. Xor baxmışdım ona deyir. 40 il sonra da Allah Teala cəzalandırdı. 40 ildir bunu gözləyirdim deyir. Nə vaxt olacaq deyir. Hay Allah. Rəbbimiz inşallah bizləri qorusun. Amin inşallah. Yaşar Məm, suallara keçid almadan biraz suallar o zaman keçid alaq, sonra inşallah da reklamlara keçərik. Çox maraqlı bir sual var dinləyicimizdən gəlir. Deyir ki, mən dünəndən oruç tuturam. Amma hamı deyir, ətrafımdakılar deyir ki, daha nəyə tutursan, sən orucun batildir, qəbul deyil, niyə tutursan, tutma. Bu nə dərəcədə doğrudur, Yaşar Məmməm deyir, həvəsimi də qırırlar, onu deyirlər, savabın yoxdur. Bilirsiniz, heç nə demək istəmir, onu deyənlər, hökum verənlə Allahdan qorxsunlar. Allah Teala elə demək düzgün deyir, bir insan oruç tutubsa, orucları qəbul edən uca Allahdır. O insan ki, nə zamandan tövbə edir, anlayır, deyir ki, mən tuturam. Bəlkə bir ay tutanlardan çox onun ki az günlərini səmimi qəbdən tutacaq var ha. Bir ay bəlkə də tutanlardan daha çox savab qazanacaq. Kim bilir? Rucaqların rəhməti geniş demək olmaz ki sənin əməlin batildir deyə. Amma kim ki hökm verirsə sənin əməlin batildir qorxsunlar ki axirətdə Allah da onların əməlləri üzünə çırpar. Deyər ki sən kimsən ki mənim qulumun əməlini batil olmasının üstünə batil olduğunu dedin. Onu Allahın rəhmətindən üzdürdün, ümidsizliyi yaratdın. Ən böyük günah nədir? Lə təqnətu min rəhmətillə. İnsanları Allah ümidsizliyə qapdırmayın. İnna Allah təala deyir, bütün günahları bağışlayandır, uca Allah əffədəndir. Onu deyən insan tövbə etsin. O da narahat olmasın, əksinə tutsun. Bəlkə onun səmmi qəbdən tutduğu o oruclar ki, deyir ki, mən dünəndən tutmuşam, dünəndən tövbətim tutmuşam, tutmaq istəyirəm oruc. Bəlkə də onu deyənlərdən çox savab qazanacaq Allah dərgahında. Bir ay tutanlardan çox qazanacaq. Heç kimsə Allahla qur arasında, bəndə arasında girə bilməz. Deyir, keçən ildən sizi dinləyirəm. Keçən ildir əstəğfurullahı sizdən öyrəndim. Yəni, sürekli olaraq zikr etmək əstəğfurullah, əstəğfurullah deyə. Keçən ildən zikr edirəm durmadan. Bu ildir bütün sıxıntılarım keçib. Hətta deyir, bir neçə istədiyim dua, istədiyim deyir, arzuya da qovuşmuşam. Duama da qovuşmuşam deyir. Allah sizdən razı olsun. Sadəcə bunu yazmaq istədim deyir. Allah Teala hamısına razı olsun. Sadəqə Rasulullah. Bu yerdə deyirsən ki, həqiqətən də Peyğəmbərimiz sallallahu əleyhi və səlləm nədir? Sadiqul əmin. Əmin, sadiq. Nə dedi Peyğəmbər hədisi var? Mən ləzməl istiğfar. Kim deyir istiğfar diləməyi deyir, davam edərsə. Cəalallahu min kulli həmmin fərəcə. Allah da onun hər bir sıxıntısından sonra fərəc, yəni fərəh gətirər. O min kulli dıqin məxrəcə. Hər bir sıxıntısından sonra ona bir genişlik gətirir. Baxın, yəni biz bu hədisi deyirdi və misallar çəkirdi ki, salihlərin həyatından düzdür. Bax, olmuş hadisə. Hamısına ibrət olmalıdır. Bunu Peyğəmbərimiz buyurub. Və Rəbbimiz buyurur həmçinin. Vaqul təstəğfir Rabbəkum. Əgər siz Rəbbinizə çoxlu bağışlama diləsəniz, Allah təala sizin gücünüzə güc qatar, evladlarınızın mal dövlətini çoxaldar. Rəbbimizin vədidir bu. Amma çox nədir? Davam etmək, baxın. Davam edib. Qadın var, davam edib, 6 aydan sonra 6 evlad edib. Hansı ki, getmədiyi həkim qalmayıb, deyiblər ki, sən sonsuzsan.
Allah Teala her şeyi kadirdir. Yeter ki insan çoklu istiğfar dilesin. Bilmek istir bir dinleyicimiz ki, hekimler deyip övladın olmayacak, süni mayalanma vasitesiyle övladım olabilir, bu günahdır mı deyir? Süni mayalanma bir şərtdə olar. Süni mayalanma, yani öz hayat yoldaşından götürsələr nüftəni. Ama ki, o bəzi görsək ölkələrdə olur. Misal üçün bu sperma bankı dilləri, əcnəbi bir insandan, o zina sayılır. Öz ərindən. Bəzən olur ki, belə yaxınlı onda, misal üçün tibb cəhətdən bu uşaq qalması olmur, amma tibb cəhətdən cəhətdən öz ərindən götürürlər, ana rəhminə qoyurlar. Bu olar, amma başqasından, yad bir insandan, nə məlum, kimdir, bilinmir, o ev, o zina sayılır. Sizin sayenizdedir hayatımda çok şey değişti. Allah sizden razı olsun. Allah'ım sana razı olsun. Deyir, çok özür istirem, oruç tuturam ama deyir, yendir bir defa orucumu pozdum, nefsime döze bilmedim ve əlaqədə oldum deyir. Bağışlayın ifademe göre ama bunu da sizden başka hiç kimden soruşabilmem Yaşar müəllim. Buna göre çok pis oluram. Orucum batil olup mu? Olubsa günahım nedir? Ne etmeliyim? Çok pisem deyir. Orucu batil değil. Orucu düzdü ama ki iki ay dalbadal oruç tutacak ardıcıl. Bunun cezası budur. Veyahut da ki 60 tane fağır doyduracak. Belə də olar. 2 ay mı 60? Yox, 60 ya fağır doyuzdurmaq. Burada da bilsin dedi, alimlər deyirlər ki, bu ardıcıl mı olmalıdır? Yəni 2 ay orucu tuta bilirsə, oruç tutmalıdır. Yox, tuta bilmirsə, səhhətində problem varsa 60 dənə fağır doyuzdurmalıdır. Yəni bu bir cəzadır ki, orucu səbəbsiz yerə, beləni yaxınlığından orucu pozmaq olmalıdır. 2 ay ardıcıl oruc tutacaq. Orucları tuttu, orucları doğrudur. Amma nə edəcək? Onun müqabili nədir? 2 ay orucu dalmadan oruc tutacaq. Səbr etməlidir. Sabah neyrocərrahiyyə xəstəxanasına əməliyyat olunacağım. Çox xahiş edirəm. Yaşar müəllimdən dua istəyirəm. Bizi dinləyən bütün müsəlman qardaşlardan dua Allah istəyirəm. Allah şəfa versin ya Rabbim. Bu gözəl gecələrdə, gözəl yəni Ramazan günlərində, Ramazan gecələrində dualar eləyək. Rəbbimiz rahatlaşdırsın, əməliyyatı yüngül keçsin. Özü də çoxlu dualar eləsin. Çünki xəstənin etdiyi dualar da qəbul edir. Çünki nəyə görə xəstə olan insan həqiqətən qəlbi yumşalır. Qəlbində Allah sevgisi artır. Allah Tealaya möhtac olduğunu, nə qədər ona ehtiyacı olduğunu bilir və qəlbindəki sıxıntısını bilir. O zaman edilən etsin dualar. Ya Şafi, ey Rəbbim, sən şəfa verənsən. Mənə şəfa ver deyə dua etsin və də bir də peyğəmbərimizə çoxlu salavat duası oxusun. Allahumma salli ala Muhammed və ala Muhammed peyğəmbərimizə, peyğəmbərimiz əhli beytinə. İnşallah sıxıntısı aradan qalxacaq, rahat keçər əməliyyatı inşallah. Allah şəfa versin. İnşallah, amin. Sizə qulaq asıb xoşbəxt oluram, çox şey öyrənirəm. Ayaqlarım tutuldu, bir il evli oldum. Ərim atdı məni. Allah bu işə necə baxır? Amma mən onu atmazdım Yaşar müəllim, xəstə olsaydı. Qəribədir ki, deyir, ayrılan günü də ayaqlarım açıldı. Sonsuz şükürlər gözəl Allahıma. Nə deyək buna? Həqiqətən də. Çünki bilirsiniz, insanlar bəzən tələsir. Ayağı tutuldu, artıq xeyir. O əri nə deyim ona? Yəni Allah hidayət vermişsin deyək, Allah insafın versin deyək. Hansı ki səbr etsəydi daha yaxşı olacaq. Səbr etmədi. Bəlkə də onun imtahanı idi ərinin. Bəli, səbr etmədi. İmtahandan da keçmədi. Keçmədi. Bunun axirətdə hesabını verəcək. Amma o insan Allah'tan şəfa verir. Çünki şəfa Allahın əlindədir. Həkimlər əlasız qala bilər, tibb təbabət əlasız qala bilər, dərman faydasız ola bilər, amma Rabbul aləmin, kainatın sahibi, hər şeyi yaradan Allah'tan əlasız deyil. Allah'tan deyir ki, mənə dua eləyin, dualarınızı qəbul edin. 61-34 nömrəli abonent yazır, çox xahiş edir ki, oxuyaq. Dünən 8-ci kilometr tərəfdə təzə bir uşaq sepi itirmişəm, qiyməti dedir, üstündədir. Yalvarıram, deyir, tapan əlaqə saxlasın sizlə, çox zəhmətlə, deyir, onu almışam, çox əziyyət çəkmişdim, deyir, onu almaq üçün. 2 gün sonra da uşağın ad günüdür. Olsun, bizlə əlaqə saxlasın tapan şəxs varsa, çox əziyyətlə, zəhmətlə alıb, ona görə Allah kömək olsun. İnşallah yenə tapan da tapıb, kimsə tapıbsa qaytarar inşallah. Yəni çox əziyyət çəkib alıb onu. Həqiqətən də yəni inşallah tapılar. İnşallah, inşallah. Mənim atamla anam ayrılıblar. Mən anamla kiçik qardaşım atamla qalıb. Mən qardaşımın toyuna getdim, amma o bizə gəlmir. Mən necə dua edim ki, qardaşım gəlsin, anama yazığım gəlir. Qardaşın gəlsin deyə bir dua yoxdur, amma Allah dua edin ki, yəni ki Allah sizin aranıza sevgi yaratsın, yəni rəhmət yaransın aranıza.
Belə dua eləyin ki, yani Allah təala sən bizləri ürəklərimizi birləşdir. Sən bizdən aramızda sevgi yarad. Yəni belə bir xüsusi dua yox, amma dua etmək, yəni Allahım sən bizi birləşdir. Belə dua etsin Allah təalaya. Allah kömək olsun yəni. Amin inşallah. Kızım için dua ettiniz. Allah sizden razı olsun, müvaffak oldu. Allah yani sizi... böyle demeyeyim bizim duamıza göre. Yok, Allah Teala dinleyicilerimizin duasına göre de inşallah. Ve özünün duasına göre de ki, o insan ki çetin anda, sıkıntı anda dua edilir, Allah Teala dualarını kabul edilir. Amin. Ben de oruç tutabilmirəm, səbəbi var. Çok perişanam, ne edim? Səbəbini deseydiniz. Səbəbini bilmədən biz necə cavab verək? Necə cavab verək? Nə edim deyir. Səbəbini bilsə, en azından Yaşar müəllim sizə bir tövsiyə edərdim. Allah orucularınızı qəbul etsin. Yaşar müəllim, son bir sual verim, sonra reklama keçəcəm. Yaşar müəllimdən çox xahiş edirəm, bunu cavablandırsın. El arasında cadunu batil etmək üçün qız uşağının nəcisindən evi silirlər. Suya töküb çimirlər. Hətta içən də var. Deyir, daxildə olan cadu batil olsun, təmizlənsin deyə. Bunu etmək doğru olarmı, yoxsa şeytanın əməlidirmi? Bir sual daha var. 3 il bundan əvvəl bir baxıcı mənə rəfiqəmlə xəbər göndərmişdi ki, ona çoxlu cadu olunub, bəs təcili yanıma gəlsin, təmizləyim. Getmədim. Sonra bir nəfər dedi ki, Mədinədən öz qızı üçün paltar gətirib, mən xahiş edim o paltarı sənə satsın, al bir ay geyin, təmizlənərsən. Pulunu göndərdim, gətirdilər. Bu doğrudurmu Yaşar müəllim? Birinci sual ki, o nəcislə öyümü, o şeytanın ən böyük vəsvəsəsidir. Əksinə istəyir ki, evi murdarlasın. Evi murdarlasın və onun qəlbini, ailəsini, həyatını artıq cadukarla şeytanlara bağlasın. O çox böyük yanlışdır. O el arasında düzdür, belə şeylər var. Çox böyük yanlışdır. Bu bilirsiniz, şeytanın cadukarlara öyrətdiyi ən böyük hilələrdən birisidir ki, tam o evi ailədə bərəkət olmasın, rəhmət olmasın, öz əsarəti altına alsın. Böyük bir yanlışdır. İkinci, cadu cadu ilə açılmaz. Cadukar xəbər göndərib ki, mənim yanıma gəlsin. Pa, pa. Sən elə açan sandı, niyə açmadın mənim yanıma gəlsin? Marağı var da bunun, pul istəyir bu. Yəni, saxtakardırlar, şarlatandırlar. Doğru deyil, cadu cadu ilə açılmaz. Cadunun açılmaz, əgər səndə şübhə varsa ki, cadu var, əlamətlər var. Dünən biz dedik, Quran-ı Kərimdən başqa mümkün deyil. Müvəqqəti ola bilər, o da aldatıcıdır. Əksinə, səni açmır, daha da bağlayır, daha da cadılıyır ki, heç kim sənə kömək elə bilməsin. Quran-ı Kərim dualarla. Üçüncü sualdakı o paltar giymə məsələsi yox. Belə paltar giyməklə cadıdan uzaqlaşacaqsan, belə bir şey yoxdur. Yoxdur. Bir də sidir tozu demişdiniz Yaşar müəllim. Onu çox soruşurlar ki, hardan ala bilərik? Bir də necə eləyəcəkdik deyə soruşurlar Yaşar. Bilirsiniz, bunu biraz vəsvəsəyə salmasınlar dinləyicilərimiz. Yəni o cadı olma o deməkdir ki, hər kəsə cadı olub. Bu bir. İkinci, hər kim özündən şübhələnir, yox mənə cadı eliblər, yox falan işim alınmadı, cadı eliblər, yox biraz ərə getməyim gecikdi, cadı eliblər, yox bu yanlışdır. Cadının öz əlamətləri var. Sidr otu, yəni bu bilirsiniz nədir? Həqiqətən də cadı olunubsa, əlamətlər varsa, bunu bilənlər eləyirlər. Yəni onu suya qarışdırırlar, həmən tozu. O suya qarışdırılan suya Quran oxuyurlar. Əl-Bəqərə surəsi oxuyurlar, Fatihə surəsi, Fələq İxlətnə surəsi oxuyurlar. Həmən sonra suyu qarışdırandan sonra evdə misal üçün deyək ki, bəzən olaraq evdə kimsə nəzə tapır, kimsə kimsə cadu eləyib. O yerlərə suyu çiliyirlər. O keçib gedir inşallah. Və yaxud da ki, insanın özünə göz dəymə varsa ki, bilirsək ki, kimsə buna gözü dəyib və yaxud da cadu olunub, o suyu ilə qarışdırır, Quran-ı Kərim oxuyur, o suyu ilə yuyunur, çimir. Amma suyu kanalizasiya atmasın, çünki orada Quran oxunub. Yəni o su da bir vannada deyək də belə, yəni çimsin o suyu, sonra həyətə töksün, nəcasət olmayan yerə töksün. Çünki o suya Quran oxunub, olmaz. Yaşar müəllim, çox xahiş edir, Allah xətrinədir, Allah üçün, Allah eşqi üçün. Yaşar müəllimin nömrəsini istəyirəm, çox der ayrı xüsusi bir sualım var. Olar mı verim? Olar. Yaşar müəllimin əlaqə nömrəsi 055-201-7270-dir. Təkrar edirəm, 055-201-7270, buyurun, söylədim. Davam edək bir neçə suallara. Bir sözlə buyurum, alimlərdən biz gözəl bir söz var. Deyik, mən kənət maqsiyyatı o fi şəhvət. Əgər kimin deyir günahıdır, şəhvətəsə, yəni şəhvət qapısına açılır, yəni qəst olunur şəhvət, yəni qəlbi xəstəliyi, zina, bu işlər. Fərci ləhu təvbə, yəni onu deyir, tövbəsi deyir, ümid edilir. Fə inna Adəm aleyhissalam əsə müştəhiyyən fəstəqfara fəxvara. Çünki Adəm aleyhissalam da deyir, günah etdi, amma Allah da günahlarını bağışladı. فَإِذَا كَانَتْ مَعْصِيَةٌ مِنْ كِبْرٍ Əgər deyir, onun günahı deyir, təkəbbürlükdən gəlirsə, yəni kibir günahında varsa, فَخْشَ عَلَيْهِ لَعْنَةً Lənətə düşər olmaqdan qorxmalıdır. Çünki İbris
təkəbbürlüyünlə ası oldu və lənətləndi. Yəni görürsüz, çox təhlükəli bir şeydir. Yani. Yaşar müəllim, bir adamın valideynləri cahildilərsə, evlərində haram içilib, söyüş söylürsə, tez-tez deyə bir nida da var. Onlara qarşı necə özünü aparmaq lazımdır? Əlaqəni kəsmək yoxsa? Əlaqəni kəsmək olmaz valideynlərlə. Valideynlərə qarşı sən səbirli davranmalısan, valideynlərin xidmətində durmalısan. Öz valideynləri deyil, bir adamın valideynləri deyə yazır. Kimsə, yəqin yaxınındır, bəlkə həyat yoldaşındır, bəlkə kimindirsə, bilmirəm. Yəni o yaxındırsa, yəni ya öz valideyni olmalıdır, ya həyat yoldaşının valideyni olmalıdır. Yəni qadın da həyat yoldaşının valideynləri onlara qarşı yumşaq davranmalıdır, gözəl davranmalıdır, səsini yüksəltməli deyil, öz valideynlərinin necə haqqları varsa, onun üzərində haqqları var, səbr etməlidir. Başqa yoxdur burada yol. Səbr etməlisən. Qədir gecəsi, ümumiyyətlə Ramazan gecələrində Allahdan bağışlanma diləyərkən hansı günahların bağışlanması mümkün deyil, Yaşar müəllim? Qədir gecəsində də bütün Allah'ta günahları bağışlayır, amma bir günah vardır ki, o günah, yəni qul haqqı, onun halallığı alınmalıdır. Deyək ki, Allah'tan öz arasında olan bütün günahları bağışlayır. Böyük günah, balaca günah, fərqi yoxdur. Qul haqqı nədir? Yəni, deyək ki, kimisə haqqına girmisən, kimisə zülm eləmisən, kimisə pulunu əlinə almışsan, kimisə vurmuşsan, döymüşsən, söymüşsən, kimisə qeybətini etmişsən, təhqir eləmişsən, ondan halallığını almadan alta bağışlamır. Çünki bu qul haqqıdır. Yaşar mən, maraqlı bir sualdır. Çıldağa getmək məsələsi deyir. O da deyir, günaha girər mi? Çıldaq nədir ki o çıldaq? Bilmirəm. Gedirlər, qorxunu götürürlər də. Ama boş, hamısı olar, bilirsiniz nədir? Su içirdirlər. Şeytan əməlləri də hamısı. Qorxu, hamısı belə şeylə getməz. Allaha dua etməklə. Bəlkə Allaha... orada da nəcasət içirdirlər, yaşamam. Hər şey ola bilər. Mən falçılar, cadükarlar varsa hər şey ola bilər. Allaha təvəkkül etmək, Allaha bağlanmaq, ona dua etmək, Allaha təvəkkül etmək. Allah'ta Quran kəndə nəyə buyurur? Mən yətəvəkkəl Allah fəhvə həsbu. Kim Allaha təvəkkül etsə, Allah ona kifayət. Və baxın, Məhəmməd Peyğəmbər və İbrahim Əleyhisselamın duası. Hər qorxdun, qorxursan, həsbunallahu və ni'məl vəkil. Həsbuna Allah bizə kifayətdir. Ən gözəl dost, ən gözəl yar, ən gözəl sığınacaq odur. Bax, belə dua etmək lazım. Beş, tutaq ki, deyir, mən 5 nəfərin haqqına girmişəm. Halallıq ala bilmirəm amma. 20 nəfər də mənim haqqıma girib. Axır mən bu 5 nəfəri məndəki haqla, yəni o 20 nəfər, bu belə tərəzidə deyir ki, haqq hesab eləmək istəyirəm. Yox, yox, doğru deyil o. Mümkün deyil. Yox, sənin haqqına giriblər. Ya halallıq verərsən, ya bu dünyada əvəzini istəyərsən oca Allah Taladan, ya da ən yaxşı odur ki, axirətə saxlamaq, savab almaq üçün. Amma sən kimin haqqına girmişsənsə, onlardan haqqı halallığını almalısan. Biznesmen bu kimdirsə deyəsən. Yaşamam. Növbəti suala keçirəm. Örtülü qadın ziynət əşyaları, bəzək əşyaları taxa bilərmi? Bəli, taxa bilər. Taxa bilər. Mən deyir, ailəliyəm, 7 ildir, 3 il övladım olmayıb. Övladım olan kimi ailəm mənə yaxınlıq edə bilmədi. Çox yerə getdim, dedilər bağlılıqdır, açan olmadı. Özüm namaz əhliyəm, tövbə edəcəm. Mən nə eləyə bilərəm ki, o açılsın? Açılsın, bağlansın, belə bilirsiniz, o bağlıdır, zat o da doğru deyil belə şey düşünmək ki. Dua eləmək, ancaq ən gözəl yol, baxın, istiğfar diləmək. Biz əvvəl dinləyicimiz nə dedi? Dedi, bir il, yəni keçən ildən o istiğfar sözünün ağzından düşməyib, Allah'tan bütün sıxıntı aradan qaldırıb. Allah'tan çoxlu bağışlanma diləmək, bütün xeyrin qapısıdır. Boşsan, evində vaxtın var, yol gedirsən, yemək bişirirsən, boş vaxtlar var, deyin, astaghfirullah. Eyləmsən məni bağışla. Bütün xeyir qapılarının açarıdır. Ruzi qapılarının açarıdır. Sıxıntının açarıdır. Hər şeyin açarıdır. Yaşar müəllim, 11 il övladı olmayıb, indi şükür 4 aylıq hamilədir. Yuxu da adı deməyəcəm, amma bir çox dəyərli bir mübarək zatımızın adını görür. Amma yoldaşı razı deyil. Nə etsin, deyir, nə edə bilərəm. Yoldaşım razı deyil, amma deyir, mən hər gün yuxuda mənə deyirlər ki, uşağına o adı qoy. Addır, gözəl addır, qoysun yəni. Yəni, bu cisim admisincə, ümumiyyətlə dinimizdə belədir ki, yuxu ilə hökum verilməz. Amma o yaxşı yuxu demək olar, salih yuxudur demək olar. Amma ki, yuxu ilə hökum verilməz. Yəni, ailə ad qoymaq məsələsində ailəyə baxmaq lazımdır. Yəni,
əridir, ərin ailəsidir, mehribançılığına ad qoyulmalıdır. Yəni yuxu ilə ehtiyac yoxdur ad qoyma. Ona görə narahat olmasın ki, mən mütləq yuxuda gördüyümü qoymalıyam mı deyə belə bir şey yoxdur. Ad qoymaq odur ki, razılıq olsun. Yəni ailə içərisində hüzur olsun. Özdəki görün 11 ildir evlad kəsdirlər yəni. Yəni. Hə, ona görə adda narahat olmayın. Adı ərinizlə bir yerdə seçin, qoyun. Maraqlı sualdır bu da Yaşar müəllim. Deyir ki, bunu bir neçə dinləyici hətta soruşur. Qurana deyir, əl basıb hər hansı hərəkəti etməməyi, and içdikdən sonra yenidən həmin andı pozmağı günahı nədir və nə etməli? Yəni, bir çox dinləyici deyir ki, əlimi Qurana basmışam, and içmişəm, sonra andımı pozmuşam və təkrarən nə edəcəyimi, nəsə bunun günahını sor. Bax, bu məsələni diqqət alma lazım ki, hər bir şeydə Qurana and içmək doğru deyil. Hı-hı. Yəni, deyək ki, sən tövbə eləməyirsən, mən and içirəm, Qurana and içirəm ki, mən tövbə edəcəm. Tövbə etdim, qayıtmayacağım. Sonra qayıtdım, bəs, ona görə Quran tövbə, yəni birbaşa desən, ey Rəbbim, sən mənim günahlarımı bağışla, sənin yoluna qayıtdım. Tövbə edərkən Qurana and içmək, əl basmaq doğru deyil. Qurana and içmək nə hansı zaman vaxt olur. Deyək ki, iki nəfərin bir məsələdə mübahisəsi var. Deyək ki, bir ticarət məsələsidir, ailə məsələsidir. Bunlar anlaşa bilmirlər, razılaşa bilmirlər. O zaman nə edirlər? Quran-ı Kərimə and içirlər. Əgər mən haqqamsa, belə, yox, batiləmsə, belə. Amma hər bir şeydə mən Qurana and içim, əlimi bastım, filan şeydən tövbə etdim. Doğru deyir belə, hər şeyi Qurana Kərimə belə, yəni məal eləmək. Amma ki, deyək ki, kimsə bunu edibsə, ona görə and içdiyinə görə, andını pozduğuna görə 3 gün oruç tutacaq. 3 gün oruç tutacaq ya da ki 10 dənə fağır doyuzduracaq. Bu bunun buna deyirlər ki kəffaratul yemin, yəni and içməyin əvəzi. Amma sürekli təkrarlayır. Sürekli təkrarlama doğru deyil. Belə şey olmaz. Çünki nəyə görə? İnsan zəifdir. Falan günahdan uzağam, and içdim, tezdən elədin. And içdim. Quran-ı Kərim belə and içmək olmaz. Quran Allahın kitabıdır. Hər şeyə görə belə Quran-ı Kərim and içmək olmaz. Quran-ı Kərim and içmək falan məsələlərdə olar. Bu bir. İkincisi ki, əgər amma and içibsə, heç Qurana and içməyib. Bir insan and içib. And içib ki, falan işi edəcəm. Misal üçün. O işi etmədi. Və yaxud da falan işi and içdim ki, mən falan kəsən danışmayacağam. Andı birinci doğru deyil. Nə edir? Andını pozur, 3 gün oruç tutur, ya da 10 dənə fağır doyuzdurur. Amma yenə də əmən adam and içibsə tövbə eləməyə, tövbə etsin. Amma hər dəfə belə Qurana əl basmasın. Quran deyir, açmaq, açdırmaq məsələsindədir. Bir sualım sizə olacaq. Açdıranda da günah olur mu? Belə bir şey yoxdur ümumiyyətlə dinimizdə ki, mən Quran açdırıram. Yəni, Quran-ı Kərim bilirsiniz, oyuncaq deyil. Tənzeylü min Rabbil Aləmi. Allah Teala tərəfindən indirilmiş bir mübarək bir kitabdır. İnsanlar oxusunlar, faydalansınlar, Rəbbinə yaxın olsunlar. Quran-ı Kərimdə ya Allah Teala öz adlarından danışır, əmirlər, buyruqlar var, ya əvvəlki ümmətlərə. Sən bunu necə açdırırsan? Bu da falçıların əlamətidir ki, falçılıqdan qalıb ki, güya insanlara Quran-ı Kərim açıram, açdı, deyək ki, açdı, birdən çıxdı rəhmət ayəti. Sənin işin yaxşı olacaq. Birdən çıxdı əzab ayəti, sənin işin pis olacaq, o insanın həyatı məhv olur. Özü sıxılır, qapılır, nə bilim, elələri var, intihara cəhd edir və yaxud da ki, mən artıq həlak olum. Belə bir şey yoxdur axı. Quran-ı Kərim əzab ayətindən danışır, əmirlərə tabi ol, buyruqlara tabi ol. Belə Quran açdırma, Quran baxdırma, bu da hamısı falçıların fırıldağıdır. Ailəmdə deyir, bir nəfər falçılara inanırdı, onu bundan çəkindirə bilmirdik. Qəribəsi budur ki, ibadət edən biridir. Sonuncu dəfədən sonra günahsız halda azadlıqdan məhrum oldu. Onun üçün necə dua edə bilərəm? Çox acı çəkirik hər birimiz. Tez çıxmağını da istəyirik. Dua eləyin, yəni dua, yəni Allah Taala edilən dualar var sıxıntı halındakı. Ey Rəbbim, sən bizim bu sıxıntımızı aradan qaldır. Sən rahatlaşdır. Allah Taala gözəl adları ilə dua etsin. Ya Fəttah, sən bu, yəni bu xeyir qapısını onun üçün aç. Yəni belə günahlar Allah Taalanın adları ilə dualar. Gözəl dualar, sıxıntımızı aradan qaldır. Yəni, hər bir dua, ürəyindən nə keçirsə dua etsin. Yaşamamdır. Yəni, falçıların aqibəti, onlardan uzaq durmalıdır. Onların yolu şeytan yoldur, pis yoldur, insanları... Çünki o falçı... Allahın qəzəbidir. Bir falçı insana, düşünün, bu vergi adı altından Allahın yaxın olduğunu iddia edir və insanlara pis yola yönləndirir. Sənin mal dövləti alır və arxasında olan şeytan, cin isə sənin imanını alır. Burada xeyir bərəkət ola bilməz. Allahın qəzəbi olan yerdə xeyri bərəkət olun. Çünki Quran-ı Kərimdə buyurur ki, ricsun çirkinliyidir, murdarlıqdır. Necə Allah murdarlığa bərəkət verə bilər? Alfa, falçılıq, Quran-ı Kərim, cadukalı murdarlıq adlandırıb. Ayət kərimi açıq-aşkar. Yaşar müəllim, bir sual daha var. Keçmək istəyirəm o suala. Mən deyir, niyyət edərkən, namaz qılarkən, ümumiyyətlə deyir, dua edərkən, Quran oxuyarkən, yəni deyir, Allahıma bağlıyam, sevirəm.
Ama der, içimdendir sürekli şek gedirəm. Buna göre de der, çok əziyyət çekirəm. Ben ne edim der. Ona göre əziyyət çekmesin. Çünkü insan, Peygamberimiz buyurur ki, bir insan der, kalbinden keçirən bir şeye göre, onu dinle demesə, onu əməllə etməsə, Allah Teala bu ümmet onu bağışlayıb. Ona göre narahat olmasın. Ve böyle bir şey de var ki, baxın, bir gün sahabeler gelip deyir ki, ey Allah'ın Resulü, yani kalbimizden öyle şeyler keçir ki, onu biz tələffüz etmirik, qorxuruq, bu küfürdür. Yani insanın qəlbindən pis şeylər keçir. Peygamberimiz buyurur ki, o deyir imanın deyir, saflığındandır. Yani imanı o kadar saftır ki, şeytan belə şeyleri qəlbinə vəsvəsə edir ki, onu yayındırsın, ona görə narahat olmasın. Namaz qıldığın vaxt belə bir şey deyiblər Yaşar müəllim. Valideynlərdən hər hansı biri adını 3 dəfə deyərsə, namazı dayandırıb onlara cavab verməlisən. Bu doğrudur mu? O əvvəlki ümmətlərdə olub, o Cüreyc hadisəsi. Onu biz danışarıq, yani o valideyn onu bəddol. Yox, bizdə belədir ki, dinimizdə namazı qıl sonra valideynə cavab ver. Amma ki, belə bir halda ki, ola bilər ki, deyək ki, valideyn çox pis vəziyyətdədir, ürəyi keçib yıxılıb və yaxud da ki, bir ağrı tutub, xəstəlikdir, o arada evladını fəryad qopar, əlbəttə o vaxtın namazdan çıxmaq olar. Aynen. Bir dinleyicimiz var, anası namaz kılır ama der çok unutkandır. Mesela çünkü unudur ya secdeye getmir ya tezden namazı başka cür kılır. Her defasında derin hatır ama yine de unudur. Bu günahdır mı der? Günah değil, bacardığı kadar kılsın. Kılsın. Hiç narahat olmasın ona göre. Ona göre hiçbir narahat olmasın. Bir son sualımızı da deyim. Dinleyicimiz deyir ki, ben yoldan 50 manat tapmıştım. 2 saat gözledim, sahibi qayıtmadı. Ben onu neyneyim? Onu elbette ki bir kasıba sədəqə verirsen. Çünkü o sədəqə artık senin yok. O pulun sahibinin əməl dəftərinə yazılır. Aha, bu kadar, yani çok rahat bir şey. Verişimizin sonuna gəlirik. Dualarımıza da yaxınlaşırıq. Dualar edək veya dinleyicilerimizin bir neçə sualını imkan varsa cevap verey. Ve bir mesela toxunmak istedim bu suallar keçmemişten evvel. Deyir ki, səadətin ünvanı nədir? Güzel bir söz var. Amirəs biz buyurur ki, səadətin de ünvanı de üç şeydədir. İdə o ni'mə aleyhi şəkər. Allah'tan nimet verdiği zaman, nimetler verdiği zaman ona şükür eləyər. Və idə btuliyə sabar. Allah'tan ona bir imtihana çektiği zaman səbr edər. İdə ədnəbə istəğfar. Günah etdiyi zaman isə bağışlanma diliyor. Bu üç şeydir, səadətindir, ünvanıdır. Bir bəndənin xoşbəxtliyinin sirridir. Dünya və ahirət üçün necat yoludur. Heç zaman gəridir. Bu üç şeydir, quldan ayrı qalmasın. Həqiqətən də deyir, insana deyir, verilmişdir ən böyük cəza qəlbin deyir, daşlığıdır. Qəlbin bərkliyidir. Allah Teala'dan deyir uzaqlaşmalıdır. Allah Teala'dan uzaqlaşanda insanın qəlbi deyir daş kimi olar, bərk olar, qəlbində sərtlik istəyir. Ona görə deyir cəhənnəm ateş dedi bu qəlblərdə olan deyir sərtliyi deyir yumşatmaq üçün yaranıb. Allah Teala'dan ən uzaq qəlblər sərt olan qəlblərdir. O qəlbdə kim var, həsəd var. Allahın rəhməti ilə o qəlblər yumşalmayıb. İnsanın da qəlbi deyir sərtləşsə onun da gözləri də quruyar. Yəni gözləri də artıq günah axtarar. Ve dört kalbin de sertleşmesi dört şeyde olur. Yemek, çok yemek, çok yatmak, çok danışmak ve bir de mənası işlerle məşğul olmak. İnsanın bedeni deyir, xəst olanda deyir, ona yemeyin, içmeyin fayda vermediği kimi, insanın kalbi de deyir, şehvetle xəst olanda ona edilen vəzlər, Allah'ın kelamları, Peygamberin hədislərindir, hədislərindən təsirlənməz. Kim istəyirsə ki deyir, kalbi təmiz olsun deyir, şehvetten şəhvətə aparan əməllərdən uzaq dursun. Qəlblər şəhvətə bağlı olarsa deyir, Allahla onun arasında bir hicab çəkilər. Allahla onun arasında pərdə çəkilər. Qəlblər deyir, o zaman qəlblərdə rəhmət olmaz. O qəlb deyir, qəflət içərisində olar. Amma qəlblərin deyir, yumşaqlığı, Allahdan qorxu, Allaha çox zikr etməklə o qəlblər yumşaqlığı tapar. O qəlblər Allah üçün darıxar, Allahla görüşmək üçün darıxar. Bax, kim deyir, həqiqətən də qəlbində Rəbbi varsa, bütün əməllər xeyir varsa, Rəbbinin sevgisi varsa, rəhməti varsa, o qəlb rahatlıq tapar. İnsanlar deyir, sıxıntı çəkəndə o qəlb sıxıntı çəkməz. Həqiqətən də deyir, o qəlblərə deyir, dünya sevgisi girməz, o qəlblərdə ancaq axirət sevgisi vardır. Və Allah da deyir, bir qulunu sevəndə deyir, onun qəlbini yumuşaldar, onun qəlbinə rəhmət verər, onun qəlbini ibadətlərə yönəldər. Onun sıxıntıları ucalata aradan qaldırar və onun dili Allah'ı zikr eləyər.
əzalar isə deyir, Allaha xidmətə yönələr. Qəlblər xəstə olur, insanın bədəni xəstə olduğu kimi və insanların qəlblərinin şəfası tövbədədir, gözəl tövbə etməkdədir. Zikirdədir, qəlblərin şirinliyi uca Allaha çoxlu zikir etməkdədir. Onun görə gəlin deyir, bu gözəl günlərdə qəlblərimizi yumşaldaq, uca Allaha zikirlərlə, tövbə ilə və qəlbi sərtləndirəcək o pis əməllərlə, şəhvətlə, pis istək və ehtiraslarla, arzularla onları çıxartmaqla qəlbdən. Rəbbimiz inşallah qəlblərimizi saf eləsin. Baxın, bir Rəbbimizin bir gözəl adı var. O adından da dua etmək lazımdır. Son gündə yaşayırıq. Bugün tək gecə olmasa da yenə son 10 günü hamısı xeyirli, bərəkətlidir. Gecələr namaza qalxıb. Ya Məcid, Rəbbimizin gözəl adlarından birisidir. Allahın rəhməti və bərəkəti sizin üzərinizə ey əhli, ey ev əhli olsun. Şübhəsiz ki, o tərifə layiq olandır. Məciddir. Ərşin sahibi Məciddir. Məcid ucalıq, ululuq, şanlı, şərəf, kərəm və bol ehsanı olandır. Məcid bolluq və genişlik mənasındadır. Quran-ı Kərimdə Məcid adı iki yerdə zikr olunur. O həm övülməyə layiq, həm də Məciddir. Yəni, ya Məcid, sən mənim nemətləri mənə ver, nemətləri bərəkətli elə. Ya Məcid, nemətlərimi bol elə, ruzumu bol elə, ailəmi bərəkətli elə. Baxın, bu Allah Tanrının bu adı ilə gəlin bu gecələr dua edək. Həmçin, ya Şafi, xəstələndiyin zaman mənə şəfa verən sənsən. Əş-Şura surə 80-ci ayə. Yəni, Şafi, uca Allah Tanrı bəndələrinə şəfa verəndir. Ey insanların Rəbbi, Peyğəmbərimiz belə dua edərdi. Ey insanların Rəbbi, bu sıxıntı və dərdi apar, şəfa ver. Çünki şəfa verən sənsən, səndən başqa şəfa verən yoxdur. Xəstənin bütün xəstəliklərini aparan bir şəfa verir. Bax, ya Şafi, xəstə olanlar, bax, belə dua etsinlər. Ya Şafi, sən həqiqətən şəfa verənsən, bəndilərini sevənsən, xəstəliklərdən bizə şəfa verir. Bir adı da qısa olaraq götürək, bu adından da bu gecə də dua eləyək. Ya Nasir, kömək edən, o ən gözəl həvadar, ən gözəl, yaxşı imdada çatandır, Nasirdir. Ənfəl surası 40-cı ayədə. Ey möminlər, yəni Allah təala möminlərə müraciət eləyir. Ey möminlər. Yəni, bu yol din rahatdır. Nasir olaraq, uca Allah tərəfi bu yolu sizə seçib, onun yoluna qayıdın. Çox ayələr var. Nasir, yəni, hər bir müsəlman mütləq mənada yardım və zəfərin yalnız Allahdan gələcəyinə inanmalıdır. Əgər Allah sizə yardım etsə, artıq heç kimsə sizə qalib gəlməz. Ya Nasir dinə dua elə, falçıdır, şeytandır, cadukardır, onlar heç zaman sənə zərər verə bilməzlər. Ya Nasir, Bir nəfər uğursuzluğa düşər olub, bədminliyə qapılıb və ya sıxıntısı var, desin ki, ya Nasir, sən yardım edənsən, kömək edənsən. Ona görə də bax, bu adından çoxlu dua etmək lazımdır. Ya Nasir, sən məni vəsvəsə, şeytanın fitnəsi qarşısında məğlub eləmə. Ya Nasir, kömək istənilməyə yalnız qadir olan sənsən, bəndlərinin dadına çatan sənsən, imdadına yetişən sənsən. Ya Nasir, bax, bu adlarla gəlin bu gecələrdə dualarımızı çoxaldaq. Rəbbimiz etdiyimiz bütün dualarımızı qəbul eləsin. Amin. Dualar edək. Verilişimizin sonuna yaxınlaşdıq. Suallarımıza sabah davam edərik. İnşallah. Suallarımız da dinləyicilərimiz narahat olmasınlar. Ya Kerim, Ya Latif, Ya Mümin, Ya Mütəal, Ya Mütəkəbbir, Ya Mətin, Ya Mücib, Ya Məcid, Ya Mühit, Ya Musavvir, Ya Rahman, Ya Rahim, Ya Melik, El-Quddusus Selamul Mu'minul Muheyminul Azizul Cabbarul Mutekabbir. Sənin şanına layiq, sənə təriflər etməyə, səni öyməyə gücümüz yetməz. Sən ancaq özünü tərif etdiyin kimisən. Hər cür nöqsandan uzaq, uca və əzəli sifətlərin sahibisən. Ey Rəbbimiz, bu gözəl adlarınla bu gecədə dinləyicilərimizlə bərabər dualar edirik. Ya Rahman, Ya Rahim, dualarımızı qəbul elə, günahlarımızı bağışla, yaşadığımız yeri genişlət və ruzumuzu bərəkətləndir. Bizə dünyada da, axirətdə də gözəl nemətlər ver, bizi cəhənnəm əzabından qoru. Günahlarımızı, işlərimizi, həddimizi aşdığımıza görə bizləri bağışla, qədəmlərimizi möhkəmləndir, paxılın, həsəd edənlərin pis gözündən qoru bizləri, düşmənlərimizin hilələrindən qoru bizləri. Ya Nasir, kömək istənilməyə layiq olan sənsən. Təslim olmayan qəlbdən, eşidilməyən duadan, acgöz nəfsdən sənə sığınırıq. Ya Nasir, tez və gec, bildiyiniz və bilmədiyiniz bütün xeyirləri səndən diləyir. Tez və gec olan, bildiyiniz və bilmədiyiniz bütün şərlərdən
sənə sığınırıq. Ya Nasir, sənin sevgini qazanmağı, həmçinin səni sevənlərin sevgisini qazanmağı nəsib eylə bizlərə. Səni razı qalacağın əməllərə yönət bizləri, rəhmət qapılarını aç üzümüzə. Qəzəbə düşə olacaq əməllərdən uzaq eylə bizləri, sıxıntıları aradan qaldıran sənsən, qəm-qüssəmizin yerinə qəlblərimizə sevinç, fərəh ver, ya Nasir. Bizi günah və xətalardan təmizlə, bizi onlardan ağ paltarın ləkələrdən təmizləndiyi kimi təmizlə, ya Nasir. Qapına gəldik, dualar edirik, ya Məcid, səndən mərhəmətə layiq olan əməllər sahib olmağımızı, məğfirət qapılarının açılmasını, hər bir günahdan uzaq olmağı, hər bir xeyxax işdən pay əldə etməyi, cənnətinə nail olmağı və cəhənnəm ateşindən qurtuluşu diləyirik. Səndən fəzilətini və rəhmətini istəyirik, həqiqətən onların sahibi yalnız sənsən, bizə neymətlərini artır, əks etmə, bizi razı sal, bizdən razı qal, ya Nasir. Xoşbəxtliyimizin zəmanəti olan dinimizi kamil eylə, yaşayışımızın əsası olan dünyamızı səhmana sal, qayıdış yerimiz olan axirətimizi yaxşılaşdır, həyatı bizim üçün hər bir xeyir işdə artım eylə. Ya Nasir, neymətin dayanmasından, bəxş etdiyin salamatlığın dəyişməsindən, qəfil intiqamından və bütünlüklə qəzəbindən sənə sığınırıq. Amin. Ya Nasir, sən bizim valideynlərimizi qoru. Ömürlərini bərəkətli elə, dünyasını dəyişən bacı qardaşlarımız, valideynlərimiz, dostlarımız, yaxınlarımız, onların qəbirlərini nurla doldur. Amin. Ya Nasir, sən bizim bu gözəl vətənimizi qoru, fitnələrdən, fəzadlardan bizə bəxş etdiyin əminəmanlı, sabitliyimiz, müstəqilliyimiz daimi olsun, əbədi olsun. Məkirli düşmənlərin hilələrindən qoru, ey Rəbbimiz. Sən bizim dövlətimizi qoru, sən bizim dövlətçimizi qoru. Amin. Üç rəngli bayrağımız həmişə ocalarda olsun. Amin. Amin.